keçmişimizin şahidləri, dünənimizdən xəbər verən tarixi binalar. Tarixi məhəllələrdə bərpa işləri aparıldı və binaların qarşısı açıldı. Bakının tacir mülkləri özlərində hansı sirləri gizlədir? Bu mülkün üstündə onun sahibinin adının baş hərfləri də yazılıb. VBG. Maraqlı məlumatlar və real əhvalatlar. Tacirlərin yaşadığı binalara bizimlə sirdaş olun. Allah bu insanlara rəhmət eləsin. Şəhərimin ən gözəl mülklərini tikiblər və özlərindən sonra bir yadigar qoyublar. Sirdaş. Bugün gecə saat 12-də Xəzərdə.